Reala baxırsınız, bugündən etibarən Bakı, Sumqayıt və Abşeron rayon ərazisində də icbari tibbi sığorta tətbiq ediləcək və Bakı, Sumqayıt, Abşeron sakinləri 2550 adda xidmətdən yararlana biləcəklər. Bura çox geniş xidmətlər daxildir. Ətraflı bizə məlumatı verəcək Azər İsmailov İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin işçi qrupunun üzvü. Xoş gördük Azər müəllim. Bugündən etibarən artıq demək olar ki, uzun müddət hazırlıqlardan sonra başlandı. Necə gedir hazırki işlər və bir də bu xidmətlər paketi ümumi məlumat istəyərdik ki, sizdən alaq. Hər vaxtınız xeyir olsun. Bugün artıq aprel ayının biridir. İcbari Tibbi Sığortanın artıq ölkə üzrə tətbiqinə başlanılmışdır. Bakı şəhəri, Sumqayıt şəhəri və Abşeron rayonunda artıq bugündən etibarən icbari tibbi sığorta ilk gününə qədəm qoymuşdur. Hər birimiz üçün, xalqımız üçün, ölkəmiz üçün xeyirli, uğurlu olsun deyirəm. Ümumiyyətlə, icbari tibbi sığorta biz hər zaman söyləmişik ki, səhiyyənin yeni bir maliyyələşmə mexanizmidir. Bu maliyyələşmə mexanizmində ən önəmli məqamlardan biri odur ki, qeydiyyatın düzgün təşkil edilməsi. Artıq xəstəxanalarda optimallaşdırma işləri aparılmışdır. Xəstəxanalar kompüterləşdirilmişdir. Bütün tibb müəssisələrində elektron informasiya sistemi qurulmuşdur. Bu da hər bir vətəndaşın həm qeydiyyatının aparılması, bütün xidmətlərin, bütün atılan adımların, prosedurların qeydiyyatının aparılması, həm xəstəxananın artıq xərclərinin düzgün hesablanmasına, xidmətlərin keyfiyyətinin yüksəldilməsinə gətirib çıxarılacaqdır. İcbari tibbi sığortanın tətbiqindən bəri artıq neçə ildir həm pilot layihə, həm də digər rayonlarda tətbiq edilən təcrübənin nəticəsi olaraq Bakıda, Sumqayıtda və Abşeronda artıq İlkin səhiyyə xidmətinin qurulmasına başlanmışdır. İlkin səhiyyə xidmətinin qurulması artıq Azərbaycanda ailə həkimliyi institutunun formalaşmasının gətirib çıxaracaqdır. Ailə həkimliyi institutunun formalaşması, ixtisaslaşmış həkimlərin ailə həkimlərindən fərqlənməsi və stasionar xidmətin sərhədlərinin müəyyənləşdirilməsi artıq aparılmışdır. Bu da vətəndaşda həqiqətən də əl çatan operativ tibbi xidmət üçün vacib amillərdən biridir. Eyni zamanda vurğulamalıyam ki, dünyanın inkişaf etmiş ölkələrinin səhiyyə sistemlərində tətbiq edilən təcili yardım xidməti artıq icbari tibbi sığorta sistemində çalışan xəstəxanalarda tətbiq edilməkdədir. Belə ki, həm kadr potensialının güclənməsi, həm maddi texniki bazanın gücləndirilməsi, qəbul şöbəsinin bazasında yaradılan yeni 24 saat fəaliyyət göstərən təcili yardım xidməti sözün əsl mənasında vətəndaşlara əl çatan operativ və keyfiyyətli tibbi yardımın göstərilməsinə zəmin yaradmışdır. Azər müəllim, hər kəsi maraqlandıran bir sual da var ki, Bakıda yaşayan xeyli sayda rayonlarda qeydiyyatda olan insanlar var. Onların müraciəti necə olacaq? Bütün ölkə vətəndaşları müraciət edə bilərlər. Əlbəttə ki, burada müştərək maliyyələşmə ilə bağlı bir neçə məqamlar vardır ki, 2022-ci ilə qədər hələ ki müştərik maliyyələşmə ləğv edilmişdir. Lakin 2022-ci ildən etibarən müştərik maliyyələşmə mexanizmi həyata keçiriləcəkdir. Çünki bilirsiniz, pandemiya dövrüdür. Ölkəmizdə bəzi xəstəxanların COVID-19 virusu ilə bağlı mübarizədə xəstəxanlar bağlanmışdır. O istiqamətdə vətəndaşların hər hansı bir əziyyət çəkməməsi üçün, çətinliyə düşməməsi üçün bütün vətəndaşlar xəstəxanalara rahatlıqla müraciət edə biləcəklər. Yəni artıq Bakıda yaşayan, rayon qeydiyyatında olan şəxslər də hal-hazırda bugün Bakıdakı xəstəxanalara müraciət edərək yararlana bilərlər. Və digər bir sual da var ki, əməliyyatlar var, hansı ki digər özəl xəstəxanalarda bu xidmətdən yararlansalar, müəyyən məbləğdə pul ödəyəcəklər. O əməliyyatların da paketə daxil olması, ümumiyyətlə daha hansı avantajları var? Bir az öncə siz də vurğuladınız, xidmətlər zərfinə artıq 2550-nin üzərində xidmət daxildir. Burada həm ilkin səhiyyə xidmətini, həm təxirə salınmaz təcili yardım xidməti, ixtisaslaşmış həkim xidməti və stasionar xidmətlər daxildir. Burada bilirsiniz, çox çətin, böyük əməliyyatlardan tutmuş həm cərrahi prosedurlar, həm terapevtik xidmətlər daxildir. O cümlədən böyük uroloji əməliyyatlar, ürək damar cərrahiyyəsinə aid olan əməliyyatlar, ümumi cərrahiyyə aid olan əməliyyatlar, hətta koxlear implant belə artıq icbari tibbi sığortanın xidmətlər zərfində həyata keçirməyə başlanacaqdır.
Teşekkür ederim size. Artık bugünden size gergin iş prosesine qadam koyduz. Uğurlar arzuluyoruz size. Biz ise size Bakı Sumqayıt Abşeronun artık icbari tibbi sığortaya keçidi haqda məlumat vermeye çalıştık. Bir daha hatırladım ki, bugünden itibaren artık bu ərazilərdə de icbari tibbi sığortadan yararlana bilərlər. 2550 sayda tibbi xidmətdən bura daxildir. Əməliyyatlar da var, digər xidmətlər də var və artıq bugündən etibarən bu ərazilərin əhalisi də vətəndaşlar müraciət edə bilərlər. Ümumiyyətlə, icbari tibbi sığorta haqqında hansı xəstəxanalarda hazırda keçid prosesi necə gedir? Müntəzəm olaraq sizə bu barədə məlumat verəcəyik. Hələlik.